Mən də hamınızı salamlayıram, hörmətli müəllimlərim və həmkarlarım. Bugünkü mövzumuz süd vəzi xərçənginin skrininqi, diaqnostikası və müalicəsinə genetik yanaşmalar, NGS və poligenik risk skorlaması, PRS haqqında olacaq. NGS, Next Generation Sequencing, yeni nəsil diziləmə, yeni nəsil sıralama və ya sekanslama, minlərlə geni və ya bütün genomu eyni vaxtda oxumağa bizə imkan verən bir texnologiyadır. Və dünya onkoloji NGS həcminin böyüməsi proqnozunu görürsünüz slaydımızda. Burada illik artım tempi təxminən 16% olaraq göstərilmişdir. Regionlar üzrə onkoloji NGS xidmət həcmi əsasən Şimali Amerika və Kanada nöqtəsinə düşür 49% olaraq, 26% Avropa və 18% olaraq Asiya və Sakit Okean ölkələri təşkil edirlər və qeyd edim ki, PRS dünyada ən sürətli artmaqda olan NGS segmentidir. Süd vəzi xərçəngi riskinin qiymətləndirilməsinə bizim ümumi yanaşmamız anamnezdən başlayırıq, daha sonra görüntüləmə yöntəmləri, ultrasəs, MR, mamografiya, monogenik risklərin dəyərləndirilməsi və ən son poligenik risk skorunun təyin edilməsi. Süd vəzi xərçəngində NGS tətbiq sahələri əsasən mutasiya etmiş tək və ya multigenlərin aşkar olunması, daha sonra hədəfə yönəlik müalicələr, dərman rezistentlik genlərin təyin olunması və maye biopsiyadan ibarətdir. Likid biopsiya da deyilir. Maye biopsiyanı xüsusi olaraq niyə qeyd etmək istəyirəm? Çünki burada şiş toxumasından qana qarışan DNA-nın çox kiçik fraksiyalarını belə təyin etməyə imkan yaradır və xəstəliyin minimal rezidual izlənməsinə bizə şərait yaradır. Süd vəzi xərçəngində genetik testlər həm prediktiv, həm də diaqnostik olaraq biz baxırıq. Onkotype kimi, mammaprint kimi hormon pozitiv, HER2 negativ süd vəzi xərçəngində baxdığımız testlər var. Burada kimyəvi müalicə də hormon terapiyaya qoşulmalıdırmı, deyilmi? Bu qərarların verilməsində, eyni zamanda metastaz vermə riskinin də təyin olunmasında kömək edir və həmçinin də xəstə və praktik sağlam şəxslərdə baxdığımız diaqnostik gen panellərimiz diaqnostik testlərə aiddir. Beləcə, 1-2 xəstəliklə əlaqəli variantlarımızın qadınlarda rast gəlmə nisbəti 300-də 1, 500-də 1, aşkenazi yahudi qadınlarında 40-da 1-dir. Və kumulativ yaş 40 götürülərək süd vəzi xərçəngi riskinin artması 45-65%-dir. Eyni zamanda bizim PALB2, TP53, PITEN, EKADERIN, ÇEK2, ATM və SR1 kimi digər gen hədəflərimizdə, yüksək penetranslı gen hədəflərimizdə mövcuddur. Burada mən sizə bir coğrafiya, bir xəritə göstərmək istəyirəm. Burada beləcə 1-2 gen testlərin aparılması haqqında təlimatların, yəni guideline-ların coğrafiyası göstərilib. Əsasən Amerikada, Avropada, Çin və Yaponiyada və Cənubi Afrika Respublikasında öz təlimatları, yəni öz guideline-ları olan ölkələrdir və həmçinin onlar digər guideline-lara da istinad edirlər. Sarı ilə göstərilən bölgələr təlimatları, guideline-ları yoxdur, lakin digər təlimatlara istinad edən regionlardır. Və keçən ay çap olmuş bir məqalədən sizinlə paylaşmaq istəyirəm. Bu, bütün Ərəb yarımadasını, 18 Ərəb ölkəsini əhatə edən bir xərçəng genetikası çalışması idi və çox maraqlı bir fakta rast gəldim orada ki, beləcə 1-2 genlərindəki patogen variantlar digər mənşəli, məsələn, qətərlilərdə əhəmiyyətli dərəcədə çoxdur, lakin onların öz ərəb mənşəli əhalidə isə yox dərəcəsində azdır. Süd vəzi xərçəngi xəstəliyində genetik hədəfə yönəlik müalicə nümunələrini görürsünüz növbəti slaydımızda. Burada NGS vasitəsilə fərdiləşdirilmiş müalicənin toksikliyi azaltması və sağ qalma nisbətini artırmasını qeyd etmişik. Genetik hədəflərdən HER2, PIK3CA, BRCA 1-2 kimi olan bu hamımıza bəllidir. Buradan SR1 mutasiyasını qeyd etmək istəyirəm. Çünki 2023-cü ildə FDA onay aldı elacestrant. Bu selektiv estrogen reseptor degraderidir. Reseptoru nəinki bloklayır, eyni zamanda da parçalayır. Orserdo adı ilə hazırda Türkiyədə də sığortaya girmə ərəfəsindədir. Bu ən son aparılan çalışmalardandır.
Süd vəzi xərçəngi ilə meydana çıxan genetik sindromlar, burada həm BRCA1-2 ilə əlaqəli süd vəzi və irsi yumurtalı xərçəngi sindromu, Li-Fraumeni, Pittencouden və Pötçegers kimi sindromları biz hamımız zaten bilirik. Burada diqqətinizi çəkmək istədiyim məqam 10-cu nömrədə olan süd vəzi xərçənginə həssaslığın poligenik komponentidir. Bu, Ümumdünya Səhiyyə Təşkilatının süd vəzi şişlərinin 5-ci nəşr təsnifatına 2019-cu ildən artıq daxil edilmişdir. Süd vəzi xərçəngi olan ailədə kimi test edək? Təbii ki, birinci xəstə şəxsi biz test etməliyik. Lakin əgər xəstə şəxs həyatda yoxdursa, test edə bilmiriksə, ən yaxın birinci dərəcəli qohumlarına test etmək önəmlidir. Və ilk öncə hansı test istənməlidir? Sadəcə BRCA1-2 kifayətdirmi? Təcrübələr də göstərir ki və son qaydalarında bildirir ki, xeyr, sadəcə BRCA2 yox, geniş NGS paneli tövsiyə olunmalıdır. Burada NCCN-dən mən ən son mart 2025-dəki herediter kanser test kriterlərini göstərmişəm. Təkcə BRCA1-2 yox, həm mekaderin, palbiki, piten və digər genləri bura daxildir. Biz 2020-ci ildə xəstələrdən indikasiya daxilində test istəyən zaman 45 yaşın altındaydısa, məsələn, onları testə götürürdük. Hazırda bu 50 yaş olaraq yenilənibdir. Yəni, bütün slaydı yox, bir-iki yenilik məqamları sizin nəzərinizə çatdırmaq istəyirəm. Və eyni zamanda, əgər ailədə də xəstə şəxslər var idisə, 3 nəfər olmalı idi, onun ən azı ikisi 50 yaşın altında olmalı idi kimi kriteriyalar var idi. Artıq ailədə bir nəfər belə 50 yaşın altında süd vəzi xərçəngi xəstəsi varsa, biz bu şəxsləri irsi xərçəng panelinə dəvət edirik. Poligenik risk skoru nədir? Burada qısa bir aydınlaşdırmaq istəyirəm. SNP-lərlə baxırıq biz poligenik risk skoruna. SNP bizim DNA-mızda olan tək nükleotit dəyişimləridir. Bu tək nükleotit dəyişimləri mutasiya deyil. Çünki protein istehsalını pozmur. Lakin əhəmiyyətsiz hesab olunmamalıdırlar. Çünki onların kumulativ formda, yəni CIVAS nəzdində olan kombinasiyaları xəstəlik riskini tək genlər qədər artıra bilir. CIVAS gen boyu assosiativ tədqiqatlardır. Yəni, yoxlamaq istədiyimiz adamın sinipini xəstə və sağlam kontrol qruplarının siniplərlə tutuşturub funksional olaraq əlaqələndiririk və onların sayı, siniplərin sayı yüksəldikcə onlarla yüzlərlə, bəzən minlərlə siniplərin kumulativ təsirindən irsi xərçəng ehtimalının 5-10% deyil də 20-30% və ya daha çox arta bilməsini görürük. Xəstənin irsi gen paneli negativ gəlibdir. Tutaq ki, patogen variant yoxdur. Lakin PRS testi həkimlərə daha yüksək süd vəzi xərçəngi riski altında olan qadınlara hər hansı bir simptom görünməzdən əvvəl daha erkən və uyğun profilaktika təklif etmək imkanı verir. Və PRS sıxlıq əyrisini görürsünüz ekranda. Burada aşağı və yuxarı riskləri biz dəyərləndirə bilirik. 5 aprel 2025-ci il Antenor və Bright layihələrinə əsasən bu son təlimatda deyilir ki, süd vəzi xərçəngi mövcud genetik testlərini PRS ilə mütləq tamamlamalıdır. Bir klinik nümunə göstərmək istəyirəm. Burada 58 yaşında xəstə anadır, süd vəzi xərçəngi ilə müraciət etmişdi. Ekaderin genində patogen variant tapdıq. Qızı isə profilaksik olaraq müraciət etdi. 35 yaş, qızında da eyni varianta rast gəlindi. Bizim burada riski azaldan proaktiv və profilaktik tədbirlər xəstəyə genetik həkim olaraq tövsiyələrimiz 6 aydan bir növbə ilə mamografi və ya MR çəkilməsi, ailənin 3 nəslindən çox sayda süd vəzi xərçəngi varsa, profilaksik mastektomiya rekonstruksiya əməliyyatlarını apara bilməsi, əgər profilaktik hormon bloklayan dərmanların təsirini azaldan amillər yoxdursa, onların da səmərəli ola biləcəyini qeyd edirik. Və kaderin mutasiyası yalnız süd vəzi deyil, eyni zamanda irsi difuz mədə xərçəngi ilə də əlaqəlidir. Ona görə də endoskopik skrining mütləq məsləhət görürük və digər yaxın qohumlarda da ekaderin geninin yoxlanılması məsləhət görülür. Burada da qısa şəkildə tablo şəklində mən vermişəm. NCCN-dən olan ekaderinlə əlaqəli bölməni 80 yaşa qədər mütləq risk 37-55%-dir. Və yaşdan bağımsız, yaşda əlaqədar olmadan risk azaldıcı mastektomiya və ya tamoksifen müalicəsi xəstələrə təklif olunur.
Və eyni zamanda bizim laboratoriyamızda apardığımız 54 ədəd xəstənin 2024 yanvardan 2025 aprelə qədər olan göstəricilərini paylaşmaq istəyirəm. 54 müraciətin 14-ündə, yəni 26%-də süd vəzi xərçəngi törədən 9 fərqli mutasiyalı gen aşkar etmişik və bunların 10-u patogen və ya ehtimal patogen, 4-ü isə VUS olaraq gəlibdir. Bizim müşahidələrimiz burada nə idi? Yaşından asılı olmayaraq süd vəzi xərçəngi diaqnozu ilə göndərilmiş xəstələrin 40%-də biz genetik mutasiya aşkar etmişik. Ailəsində süd vəzi xərçəngi olduğu üçün test olunan 50 yaşa qədər qadınların 50%-də irsi genetik mutasiyalar müəyyən etmişik və mənim fikrimcə bu yüksək rəqəmlər bizim müalicə həkimlərimizin diqqəti və peşəkarlığı ilə əlaqədardır. Və son slaydımı nəzərinizə çatdırıram. Xülasəyə gəldikdə NGS xərçəngə meyillilik, erkən diaqnoz, müalicənin effektivliyi və xəstəliyin idarə olunması üçün genetik tədqiqat meydanıdır. PRS, poligenik risk skorlaması xərçəngin klassik şəkildə 5-10% deyil, fərdi və populyasiyadan asılı olaraq 20-30 və daha artıq dərəcədə irsi olduğunu göstəricisidir və fərdi risk dəyərləndirməsi, yəni yaş, ailə anamnezi, reproduktiv tarix, biopsiya, hormon istifadəsi bunlar mütləq PRS ilə tamamlanmalıdır. Diqqətinizə görə təşəkkür ederim.